düşdüm ağır zamanlara. Gecə gündüz ağladım, qayıtmayan oğullara. Layiqdir əməlimlə, sözümlə xidmət göstərim. Qanıyla tarix yazan şəhid qəhrəmanlara. Onlar düşmənin köksün, yırta-yırta irəli getdilər. Məsum şübhəsin, gözündə təksən arayan yollar. Qəlbimdə tək səni görmək həvəsi. Gözündə tək səni arayan yollar. Qəlbimdə tək səni görmək həvəsi. Ne varsa bu qəlbimdən olan yürek payı. Qonaqlarımız da var inşallah. Onları da dəvət edəcəm. Əvvəlcə özüm bir-iki neçə şey deməliyim. Onları deyim bir-iki dəmə. Yas tutub şəhidlərə şam, səhər ağlamışam. Yas tutub şəhidlərə şam, səhər ağlamışam. Yox mənə şadyan alıb, gözümdə qüssə, kədər ağlamışam. Elə bir qəfildən məhbəsə düşdüm. Bu zindan içrə çəkib ah, bilirsən nə qədər ağlamışam. Səhrada karivanı itirmiş bir qula döndüm. Boylanıb hər tərəfə, həsrətlə sərasər ağlamışam. Hər gün əyləşərəm, sən əyləşdiyin səkidə. Sən gələn yollara baxıb, o qədər ağlamışam. Sənin matəmində yas tutub ağlayanlar çox edir. Amma mən hamıdan betər ağlamışam. Harda oldumsa xəyalımda səni gördüm. Nə qədər xatırladımsa elə bir o qədər ağlamışam. Hər gün məzarın üstə gəlmişəm qəlbli ürəklə. Bütün yol boyu qəbrə qədər ağlamışam. Fikri xəyalımda səni gəzdirdim gecə gündüz. Bir keçəndən sonra çox gecələr, sübhə qədər ağlamışam. Əhməd şəhidləri yad edir, hörmət edir. Deyişim, onlar üçün yazır, qəmli şehirlər, sətirlər ağlamışam. Dünyada olsa da çox doğmalara, yadlara fayda alır. Amma nə edim ki, özümə bir gün anlaya bilmirəm. Dünyada olsa da çox doğmalara, yadlara fayda alır. Amma nə edim ki, özümə bir gün anlaya bilmədim. Dağlandı ciyərim, çəkdiyim bəlalardan. Əhvalımı kim sordusa inan, göz yaşımı saxlaya bilmədim. Əcəl çox tez bağladı bəxtin kitabını. Əfsus ki, bu kitabın bir xoş sözün oxuyub varaqlaya bilmədim. Çıxıb getdi karivan, mən yalnız qaldım. Bu qorxulu çöllərin bir həmdəmin tapıb soraqlaya bilmədim. Mənim çətin günlərim o qədər çox oldu ki, ömrüm çatmadı. Mən onları danışıb saya bilmədim. Həsədlə kimlə dolu olan dünyanın bir xoş nəğməsini dinləyib duya bilmədim. Sıldırımlar, uçurumlar yolumun üstə sipər oldu. Neynim ki, bu sərt qayaları aşıb adlaya bilmədim. Ömür də gün də keçdi həsrətdə qəmdə. Bu həsrətin içində bir şirin yuxu, röya bilmədim. Bu fəna mülküdə, ayda, günəş də batdı mən üçün. Bu zülmət gecələrin bir günəşli sabahın qarşılaya bilmədim. Əhməd, nəyi də bilməsəm, bir şeyi yaxşı bildim. Namərd qarşısında gileylənib, ağlaya bilmədim. Allah şəhidimizə rəhmət eləsin.